Hərdən deyirəm ki, gedmirəm. İstəmirəm də gedmirəm. Sizə də qutardım ki, mənə. Olub elə. Qutardım, gedmirəm. Axırıncı filmdə də işləməyəcəm. Artı işləməyəcəm. Sizə olmaz. Güclə özümü durquzuram, gəlirəm. Mən metrodan çıxıram, 20 yanlardan. Başqa adam olurum. Bəlkə cəmatı, yaxın adamları görməyimdəndir. Ya bəlkə o kinostuziyanın havasıdır, bilmirəm. Ya kinostuziyanın koridorlarıdır, doğma koridorlarıdır. Bilmirəm, amma mən başqa adam olurum. Gəlirəm evə, yenə deyirəm, ərəfsiz oqtardı. 20 yanlardan. Çıxan kimi, kinostuziyanın həyətində girən kimi başqa adam olurum. Həyatdır da, həyat. Bu artıq belə yazılıb. Budur. Yazılan budur. Bu kino ki var ha. Çox qəliz məsələ. Bura girdin, çıxmaq yoxdur orada. Ən ağır filmlərin üzərində İçdi Fakif. Nəsibini götürəndə, Dədə Qorqutu, Babəki, Nizamini. Mən şahidə olmuşam ki, böyük rejissorlar, məndən irəlidə gedən yaşda da sənətdə də rejissorlar filmi buraxılanda bir də görsəm, bilərək də vaxtı qubadırdılar ki, əmr sonradan verilsin, çünki Akif başqa filmdədir. Akif işləyəcək orada, Akif gözlüklər. Bu, böyük bir şeydir. Başqalarının xətrinə dəymək istəmirəm, çünki indi filmlər çox çəkilib, bir neçə, ikinci, onlar da çox yaxın. Amma o Akif bir nadir ustadlardan biridir. Akif Rüstəmovu bugün əvəz eləyə bilən ikinci rejissor sənətinə yiyələnən ikinci bir adam mən təsəvvür eləmirəm. O, sözsüz ki, qoy, məndən inciməsinlər o bir sürü iş olur. Sözsüz ki, birinci yerdədir. Canlı klassik sözü var. Bax, o canlı klassik. Və başdan ayaq dırnağından başın səsinə qədər bu adam kinodur. Если я вижу, что Акиф Марин в картине второй режиссер или в режиссерском составе, мы знаем, что наша работа будет идти более легко. Азербайджан фильм киностудиясының бір-ікі әфсанәви шәхсиеті олып. 1-2 dedikdə ki, 1-10-15, 50-ci illərdən bu yana əfsanəvi şəxsiyyətlərdəndir. Onun içində olan səmimiyyət, onun kinoya olan yanlısı, insanlara olan məhəbbəti. Bilirsiniz, bunlar hamısı komponentlərdir, filmdə lazımdır. Çünki filmin atmosferi elə olmalıdır ki, təmiz olmalıdır. O, olduğu yerdə bir pozitiv enerji var ki, o da yaradcılığa kömək edir. Ancaq pozitivdən ibarət bir insandır. Mənim üçün müsbət qəhrəmandır. Nədən başlayın, nədən gedin, nədən danışın? Mən deyim, Babək haqqında danışarsınız. İşləmcə Babək, Masov, Qazatlı. Məsələn, fərqli olsa da, Şirəkdən getdi fərqli. Nədə tam detik, heyvan. O arada sən mənə kitab yazmalıyam. Rejissorlar haqqında danışarsınız, rejissorlarla mən fərqli olub. Şəkiliş. Nə vaxta gəlir? Gəlirətdə də, fətor mükəlifdə. Yaxşıdan da, anıq eşsə ödəyim. Qancərə, Əbqan, Əbqan deyə. Həyata keçirilən yubiley tədbirlərindən biri də 600 il bundan əvvəl yaşayıb yaratmış, ancaq bu gündə müasirimiz olan Nəsiminin ekranda canlandırılmasıdır. Nəsimi bədii filminin sinari müəllifi İsa Hüseynov, rejissoru Həsən Seydbəyli, operatoru Rasim İsmailovdur. Əgər sən Teymurla həqiqətən qansız döyüşsəydin, mən səni səcdə edərdim, şah! Teymur Təbrizdə 7000 Azərbaycanlının başını kəstirib, divarlara hördürür. Yaşıqanda indi divarlardan qara qan sızır. Bəs Naxçıvanda, əlincədə tökülən qan. Bizim qanımız deyilmiş, ha? Təbrizə əlim çatmır mənim. Naxçıvanın əlincənində öz hökmdarı var. Mən buradakı adamları qoruyum. Azərbaycanın qırğına vermək bahasına qoruyursan, şah! De, Allah Ədil İskəndərov rəhmət eləsin. Yaxşı idi, məcbur idi, mən getdim Nəsimiyə. Çox təcrübə yığdım mən orada. Yaxşı da qrupu idi, Rasim İsmailov atıratı. Həsən Seybəli özü həm tərəbkə, həm də profesional. Hətta elə momentlər olurdu ki, elə dostlaşmışdıq oyuna, elə momentlər olurdu ki, səhər gəlirdim ki, Həsən məlum, deyirəm Həsən məlum, dünənki səhnə
nəsə xoşum gəlmədi. Olmaya bilir. Deyir ki, oğlum nə üçün? Bakım olsun, oxçumdur. Deyim ki, baba, buna görə, buna görə, buna görə. Haa, gedirdi fikir. Bir də Rasimlə də getdənir, İsmailəmlə. Yeni danışırdım Rasimlə, Rasimlə də yaxın, çox yaxınlıdır. Gün keçdi də işləmişdi. Bir də daha yasaqlasın, razıyam mən. Həsən mənim razıdır, Şahinən tezdi. Həsən Seyidbelinin ən belə yaralı yeri siyomkanı açan admin edirsən, rəqm edirsən, ya da ki bir siyomka edirsən. O ən yaralı yeri qoymazdı heç vaxt. Amma gedirdi mən deyənə, dostlaşdım oyuna. Azərbaycanda mən elə kino işçiləri az görmüşəm. Fədaidir. Yəni, bu adam o qədər vurğundu ki, bu sənətə. Bu bilinmirdi, haçan yatır, haçan durur. Haçan tezdən dururdun, görürdün ki, Akif durub. Akif hamıdan gec yatırdı və hamıdan tez dururdu. Və bütün o ağır işləri elə gözəl həll eləyirdi ki, Təsəvvür edin ki, o zamanın texnikası o qədər mükəmməl dövr idi. Yəni ki, o miqafondan başqa, o xırıltılı səsin, rejissorun səsindən başqa o da elə bir 100 metrdən uzağa gedmirdi o səs. Bir kilometrə yaxın kütləvi səhnələr var idi. Orada insan axımı, hərəkət, o mizanı qurmaq. Hamısı bu ikinci rejissorun, həm də onun köməkçiləri, rejissor assistentlərin işi idi. Rejissorun adı, ikinci rejissorun adını qoydular, Naçalnik Ştaba. Kimdir bu kim? Kimdir? Həm rəssamların, həm operatorların, həm aktorların, həm asistentlərin, həm kostümerlərin, həm giyim, hamısının təşkilatçısı. Və nə olurdu, nə olurdu, nə olurdu, nə olurdu. Любой, bu yoxdur. Taqsir bundadır. Aktor gəlmədi, taqsir bundadır. Çəkiliş olmadı, taqsir bundadır. Yağış yağdı, taqsir bundadır. Başladıq işləməyə Babək filminin üzərində. Ondan başlandı. Ondan da sonra bütün mənim filmlərimdə onlar demək o zaman, o vaxtın filmlərində Akif işləyirdi. Babəklə də belə təsəddüfən oldu. Ona görə ki, başlamışdılar onlar Akif Həsən Seyidbəyli ilə işləməyə. Bundan əvvəl Nəsimi dəyişdiyiblər, bir-birlərini yaxşı tanıyırdılar. Və mən təsəddüfən o filmə düşdüm. Ona görə ki, Həsən Seyidbəyli, Həsən müəllim xəstələndi, biraz özünü pis elədi və məcbur oldu filmdən qırağa çəkilsin. Belə mən gəldim bu filmə, mən özə bütün qrupanı heç kimi dəyişmirdim. Mən elə bilirdim ki, Həsən müəllim qayıdacaq bu filmə və o yığan adamları, operator idi Rasim İsmailov, rəssam Mayıs Ağabəyov və bütün qrupa olar demək, assistentlər, zatlar, hamısı qalmışdılar. Onların içərisində də elə Akif qaldı. Ona görə deyirəm, təsəddüfən onunla tanış olduq və başladıq işləməyə. Say seçmək gidlər gətirmisən. Mərhəba! Anda 8 tarixi film işləmişəm. Amma əlbəttə ən çətini Babək. Filmin çox hissəsi Naxçıvanda çəkildi. Bütün döyüşlər, zatlar, o maskı səhnələr, zatlar. Onda 40, başlayın 40-45 dərəcə işdi. Bir dənə ağız da yox idi.
təsəvvür eləyin də 1500 nəfər birdən kütləvi səhnələrdə iştirak edirdilər. Onları geydirmək, onlara rekvizit vermək, onları hamısını belə hər tərəfdən hazırlamaq çəkiliş üçün hələ atlılar da var idi, Moskvadan gəlmişdilər, Kafpolk Moskvadan. Bunları hamısını hazırlamaq vaxtında əvvəla kostyumlar hamısı öz yerində olsunlar, rekvizit olsun, aktorlar hazırlıq görsünlər və onların yerini tapmaq kadrda və kim nə vaxt, necə bu iş gələcək, gedəcək, o böyük iş idi. Qırxıdır keçib. Cəmat baxırdı. Özdə səviyyəli filmdir. Mənim yadımdadır, mənim yadımdadır. Moskvada biz bu filminin deməli Rusça dublajını eləyəndə əvvəlcə onu Rusça eləmişik. Çünki o film Sadmesni, Moskvinlə Sadmesni deyirdik, mərkədir. Dublajını eləyəndə əvvəlcə Moskvada eləyirdik. Moskvada eləyirdik dublajı. Orada deməli Sizov vardı, Moskvinin generalni direktoru Sizov. O baktı, bağlandı, mənim yanımda olub. Dedi ki, nədə bandarcıqı pokazaçı, qaq nədə sniman bayı. Mən yadımdadır, bu Babəki Moskvada biz göstərəndə mənə sual verdilər, bəs kim idi bu filmdə konsultant? Bu döyüş səhnələri, geyimlə. Mən deyəndə ki, heç kəs özümüz idik. Amma mən belə götürürdüm ki, birinci yerdə onlar demək Akif idi, belə işlərdə onlar təəccüb qaldılar. Film buraxılığında ikinci rejissor çıxırdı bayaza. Moskva, Leningrad, Kiyev, Taşkentdə də getdim, Türkmenistan'a da getdim, Tazikistan'a da getdim. Hətta Sevin Asetiya, Grozny, Çeşniyazat, Babek'də o kıza Grozny'dan getirdi, Tamara Yandiyevan. Tərpən Babek, onlar yaxınlaşır. Gözlə məni, naümid olma. Gözləyəcəm səni, ey Xudavənd. Tezliklə gələcəm dalınca. Salamat qal, ağ çiçəyim. Bundan sonra mənə Xudavənd demə. Ey Xudavənd. Nubabəkdən əvvəl, deyən görməyəm. Nubabəkdən deyən görməyəm. Nubabəkdən nəsibindən sonra, nəsibindən sonra oldu Dədə Qorqud. Azərbaycan Film Kino Studiyası bugünlərdə Dədə Qorqud filminin çəkilişinə başladı. Filmin operatoru Rasim İsmailovdur. Senari müəllifi Anar. Rejissoru Tofiq Tağzadə. Filmdə çəkilmək üçün ən məşhur kino aktyorlar cəlb edilmişlər. Bamsı Beyrək, Rasim Balayev. Alparuza da gürcü aktoru çəkilmişdi. Givi Toxadzi vardı. Nadir Şaşıqoğlu da prob olmuşdu orada. Qazan xana. Xəşim Qadoyev. Onu da gətirmişdim mən Tacikistandan. Hə, indi yadmışam. Deməli, Dədə Qorquddan sonra oldu, şir evdən getdi. O film Rasimdən işlədi. Rasim İsmailın birinci rejissor işi. Сейчас 9 яшин мал иде. И что ты делаешь, мальчик? Я пришёл посмотреть на льва. Ну, шагам чекдиш мейдан сосунда görürəm ki, peşəkarlar işləyirlər.
hərəsi bir iş görür, çox ciddi-ciddi. Təbii ki, quruluşçu rejissordan çox şey asılıdır. Yəni, qrupun ab-havasında, çəkiliş meydançasındakı əhval-ruhiyyədə. Amma Akif müəllim işləyən filmlərdə həmin o nizam-intizamın, xoş münasibətin, işgüzar münasibətin, necə deyərlər, özəyi məhz Akif müəllim olurdu. Не даю полюбоваться будущим чучелом! Хищники! Овчуровна, а, он нам говорил, что дербиш был бы. Баштиал да, Париж хазур. Овчуровна, а, герей, хоть стерсемез, герей ордан гетерейді. Юрск, да, Ленинградта да. Zəng elədi Moskvadan, Kastinçadan Rusiyada qalırdı. Zəng elədi ona Leningrada ki, Semyonoviç есть такая роль, да? Dedik, ssenari pəşləyəcək, ssenari göndərdim. Neyin ssenari? Qaçdıq tez vağzala, orada da, onda da poiz gedirdi Moskva, Leningrad. Akşam çıxırdı, səhər oradaydı. Qoyduk konvertə ssenari. Birileri gördü, cavan kız. Monsieur Jordan? Oui, c'est moi. Size mektup var. Kimdendi? Tebriz'deki Fransız konsulundan. Cenab Canişin buyurdu size deyim ki, sabah akşama yakın Aras sahilinde sizi fayton gözleyecek Cenab Monsieur Jordan. Dedi ki, bunu papu adırsa, aparırsan verirsen Sergei Yurski'ye. Bir tane fışkırık öyledi. Bronda, kino bronda. Təmiz fransız dilini bilirdi, bizə də lazımdır, Allahdan çüşdik, Monsieur Jordan fransızdır, fransız. Oh, malheur, bari, mes collections, Paris daxildik, Fransa bedbaxt oldu, cənablar de Paris, Yusyan eliblar, kral qaçib. İngilab olub deyirsən, hə? Deməli, filmin səsləndirməsi olmalıdır. Ben geldim ki, dedi ki, vakti yok, dedi bana neyse vakti yok. Abi işte, kıvamlı rolü filmde seslendirirler 3 mene, 4 mene. Böyle de, bu çetin de hem Azerbaycan'a dağıtmalısın, hem Rusya'dan sonra, hem Fransızca'dan. Kıvamlı rolü dedi. Dedim çattırarak. Gel, gece gönderirim sana. Geldi. Gələn kimi, Fremoy Azərbaycan filmə, zala, Allah rəhmət eləsin, Allah rəhmət eləsin, Həsən Turabovdan xayiş elədi, o yanında, Azərbaycanla birdən düzdür, məsələn, nəsəz, kömək elə də, artikulyat edəm. Sən narahat olma, onunla mən məşğul olaram, onsuz onun dilin burada məndən başqa bilən yoxdur. Haradasa saat 8 idi, 9 idi, qutardıq, qutardı bu. Bütün bu, mənim yanımda 76, kalço deyirdilər, kalço kusok. Yazdı bunu hamısını. Özü böyle parça var. Yazdı hamısını bunu. Vaxt kaldı ve biz fikirleşmiştik ki vaxt kalar. Tofil Kuliyev de filmin kompozitoriydi. Bunun mahnısı da var. Bu da hele musikiye kulağı açmıyor bana. Hiç bilmir ne mahnıdır, ne mahnıdır sözlerini zaten. Yarım saatte, yarım saatte. Tofiq Kuliyev çaldı, yarım saat meşk edildiler. Sözleri verdi, yarım saat. Tofiq Kuliyev melodiyanı çaldı, meşk edildiler. Melodiyanı, yarım saatte bu necə kavradı onu. Necə o melodiyanı. Sen morun bir saat. Chanson de Trovado. Akhirin çekilişimiz Merdekan'daydı. Adil İskender Grimm'de zaten yukarıda balkonda çekilişini gözlüyordu. Ben de biz de aşağıda çekilişiz. Oradan yedi, gebre. Kalktım yukarı. Dedi ki bana, akşam, akşam. Kim istiyorsan, neçe nefer istiyorsan. Onda bakı Merdekan'daydı. Benim konağım sus bağlı, gözlüyorum. Mühterem Jordan Ağa. Mən çox təşəkkür edirəm cənab Canişinə ki, bizim evimizə gəlməyi sizə məsləhət. Başım yığışdıq bir 7-8 nəfəri, Yurski də oradaydı, nə biləm, Mirzə Babayev də oradaydı, operator Nariman Bekir, Şamil Məlim, Zərbaşım, kim vardı da?
7-8 nəfər getdik. Əmi, yaman xoşuna gəlmiş. Gələr də. Musa, nə uşaqsan? Bana bir tane qonaqlığı verildi bu orada. Özdə, Allah rəhmət eləsin, yoldaşının da özündə. Özdə, rəhmət edir, bak, yavaş pişirir. Gömeliydim bunu. Ben bir böyle ünsiyet, böyle profesyonel mehter kaldım. Necə mehirmanlılar bunlar, bu yaşta necə el yaşıyorlar. Qoy Qarabağda sır söhbət, bizim toydan geçsin. Qoy elə hamı desin ki, Hatəm xan ağanın qızının toyuna Parijin özündən qonaq məxsus təşrif getirir. Ay, barakallar var. Düz deyirsən, o çıra haqqı. Onlara bir toy çaldırım, sesi Qarabağdan yox, Hürəngistandan gəlsin. Geç toy hazırlar. Sağ ol, ay ki. Olsun, bir sən ne deyim, hamı üçün istirahat, istirahat edin. Belə, təsəvvür elə, təsəvvür eləyim. Deməli, Ədil İskəndarov, Hədəm xan ağa. Fazil Salayev rəhmətli, Mirzə Babayev rəhmətli. Sergey Yurski, özü zarafatçıldı, anekdotçıldı, böyle şeyler. Hamza çekin Şamakı'da bir kul, bir kul. Həsən Qaturabı, Həsən Qaturabı, Leyla Bədirbəli. Sonra, böyle sastav, böyle ek bilmediği necə şey deyip bunu, necə zarafatla, akşam oynamakla, akşam yıkışmakla, her bir oyun deyirdi, yıkışırdık. Hamza, aktorlar, gruplar, böyle. Çox səmimi qrupu idi, çox belə... Mən bir dəfə görmədim o qrupda kimsə ki... Olur da, Şomkada hər şey olur da, Şomkada hər şey olur, vuruşursan da, dalsırsan da, vəmirsən. Amma burada bir belə, belə yüngül, belə yüngül, belə zarafatla da keçdi bu film. Öncə pis film də almadı. Vay, vay, vay! Tünet az! 70-dən, 80-dən çox belə mürəkkəb filmlər oldu məndə. Belə oldu da, Məkbamək, Nəsimi, Dərəxud, Şirəvdən getdi, Dərviş, gəldi Babək 79-da, çox belə, necə deyim, nasışınlı, Rusya dilində. Kişi gərək üç dənə şeyi gizdin saxlasın. Birinci pulu, aaa pulu. Pulun ki çox oldu, düşmənin də çox olacaq. Gərək qədərin bildirməyəsən. İkinci, arvad. Üçüncü, getdiyin yeri. Gərək bildirməyəsən ki, hara gedirsən. Şamaxıdasan, gələ deyəsən ki, Axsuduyam. Qoy Axsudu axtarsınlar səni. Mirzə! Ağa Mirzə, tez elə də su soyuyor. Gəldim! Bu cür hazırda isti su neyinirsən? Arvad ağa iki gündən bir başın yiyor. Bizimki də belədir, gərək mən su töküyüm, o da yiyilsin. Gəldim, gözümün işığı. Gəldim, anaş! Bərəkəllah. Deməli, Həsən müəllim rəhmətə getdi, Arif müəllim rəhmətə getdi. Mən çıxıydım, Şamil müəllim rəhmətə getdi, Allah-Allah-Allah-ın namısına rəhmət edir. Mən çıxıydım, başlamlığım əsas, Eldar müəllimləm də tazadıydı. Sözsüz-sözə biz örgəşmişik bir-birimizdən işləməyə. O bilirdi, mən... Nəyi tələb eləyəcəyim, bu işləri hazırlayırdı. Mənim üçün, mən sakit idim çox şeylərdə. Bilirdim ki, orada Akif var, Akif düzəldəcək, hər şey hazır olacaq. Çox yaxın idim. Hətta elə momentlər olurdu ki, ikisi də bir yerdə bıraxılırlar. İkisi də, olub belə bilməz, ikisi də bir yerdə bıraxılırdı. Fikirləşirdim, bura getsəm, bunun yanında yaxşı deyək, bura getsəm, bunun yanında deyək, dedim, mən işləmək. Səncə nədir bu? Möhrümdən görürəm ki, hansı hökmüdarsa yenə baş əyir nizaminin huzurunda. Şirvanşah Əxistandan almışam bu dəfə məktubu. Dastan düşüb hökmüdarın könlünə. Leyli Məcnun istəyir. Məktub deyir ki bu, pərəstiş namədir. İlahi ustad, söz sehrikarı. Ənamı da yəqin ki, bu sözlərə münasib olacaq. Bəxt əvərsən Nizami. Eldə Məmrun 8 film işlədim. Nizami gəldi, Gümüş Gönlər Sənası gəldi, Diversiyə gəldi.
Respublika Kinematografçılar İttifaqının birinci katibi Eldar Quliyev, Vurulğan bədii filminin yaradıcı heyəti ilə tamaşaçıları tanış etdi. Sonra filmə ictimai baxış oldu. Çox ekzotik, maraqlı çəkilişlərdir. Bütün çəkilişlər, hətta Müslüm Maqarayev də gəldi ora. O filmin kompozitoru bir gün o da gəldi ora. Deyir, gedin, baxın, görün, bunlar neşə girir orada, adada. Maraqlıydı da. Bir gün qaldı ki, ora da getdi. Hamı palatkalarda. Sən çadırlarla məşğul ol, yoxsa küləy yapar ha? Hələ ki küləy yoxdur. İndi başlayaq. Televiziya filmlərində götürəndə 9 gün çəkilirdi. 9 gün Suriyada 1200 nəfər adam işləyirdi. Suriyanın koridorlarında tərpənmək olmadı. Elə vaxt olurdu ki, filmi qutarmışam, mənim yoldaşlarım. Deyirlər ki, o, deyirəm, yox, eşitmir, 3-4 da istirahat eləyəkdir. Ki, hamısı işləyirdi. İndi sonradan o, artıq bu, Əsəri Dağlı'ndan sonra, Əsəri Dağlı'ndan sonra artıq, nəinki Azərbaycanda, bütün Əsəri'də, hər yerdə kino, hər yerdə kinoda durğunluq var. Həmçin Azərbaycanda da, 90-cı ildən sonra kino çəkilirdi, ya çəkilmirdi, yani, Tavuzada çəkdi, getdi pul tapdı, ölüləri çəkdi, özü tapmışdı pul. Mən bu qayların səviyyəsinə heç bir zaman çata bilmərəm. Onların hamısı elm dəryasıdır, alimdilər. İnşallah sizdən də ölü diriltməyin dərsini öyrənəndən sonra daha mükəmməl olacaqlar. Necə? Yaxşı, hirsən bə, bir qəfərat! Mən necə studiyaya gəlmişəm, axırada da orada olmuşam. Heç yerə gedməmişəm. Heç yerə gedməmişəm. Heç döşləmirdi. Film vardı, məsələn, 2 ildə, 3 ildə bir daha film olanda işləyirdi, olmayanda nə yəsən? Gedmirdi heç yerə. O günü onun necə deyirlər satmadı. Heç nəyə. Mən inanıram ki, bəlkəm özünə ayrı iş tapa bilərdi o illəri. Bu, özü kino studiya çox vurulur. Eminən kino studiya. O dövrdə kinodan getməyən 5, bəlkə 6, bəlkə də 10 nəfər qaldısa, onlardan da biri də Akifidir. Onların evləri, onların fiziyoloji cəhətdən dincəlmək üçün bir yer olub ki, getsinlər, başlarını qoysunlar, yatsınlar. Onların evləri buradır. Siz görsəniz ki, onlar oranın hansısa bir şüşəsi qırılanda necə rahat olurlar, hansısa bir yerə bir həmən adamlardan söhbət. Adam var ki, gəlir, gedir, bəlkə də qapıya təpik də vura bilər. Ancaq onlar buranın hər bir çöpün, hər bir anın qoruyan insanlardır. Qorxma, gəl. Ürəyində pis niyyətin yoxdursa, qorxma. Sına özünü, get. Nasıl dedi cəmaat azaldı ki, gedən getdi, özünə başqa bir iş tapdı. O çətin günlərdə tərk etmədi, işsiz qaldı, çox əziyyətlər çəkdi. Şükürlər olsun ki, yenidən çəkməyə başladı, o kinoya qayıtdı. Sonradan yavaş-yavaş kino düzəldi. Düzəldi də yox, 2 film, hərdən 3 film. Ged oxu, bala. Oxumağın məsləhətdir. Bizə qismət olmadı. Heç olmasa sən oxu yenə. Vaxt gələcək, çörək bu olacaq. Heykəllərin də vaxtı gələcək. Darıxma, getdik. Kinoda yaradıcı tərəfdən də durğunluq oldu. Ümumiyyətlə, dünya kinosunda durğunluq oldu. Deyim sənə, İtalyan kinosu o vaxtları, İtalyan kinosu nömrə biri idi. Fransız kinosu, Godard, nə bilim, René,
Nömrə 1 idi. Lelioş zadıyım. Nömrə İtalyan kino, Fransız kino, Arafı. Hani oyun İtalyan kinoları idi? Akif dünyada nə kitablar çıxırdı? Onlarla məşğul idi. Onlarla maraqlanırdı. Kino jurnallarla. Nə ssenari, yenilik harda dünyada çıxırdı. Onları tapırdı, oxuyurdu, heç kəsə heç nə demirdi. Özü üçün. Ona görə ki, bunun üçün çox böyük bir vacib iş idi. Bu, bununla yaşayırdı. Birinci problem, problem. Bana yazılmışlar. Yoxdur sınarlar. Hər şeydə sınarla başlayırdı. Milyoner istirişov baxmamsa, baxmasan da. Mənim xoşuma gəlir o film. Xoşuma gəlir film. Film əla çəkilib də, əla fikirləşilib də, əla qurulub də, rejissor işi də. Belədir. Bir neçə janr qatışıb, detektiv də var, melodraması da var. Belə ekzotik aspekt bir neçə amma səviyyəsi yüksəkdir o filmin. Ara, ona fikirləşdim, artan bu tabi. Sonrası sən bunu necə izah edəcəksən? Necə onu rəspisat edirsən, o da vacibdir. Lelişim də film, Mışinin, çoxdur da filmlər, çoxdur filmlər. Da, sevgilim. Amma Leliş ki çəkdi yanında da Mışinin çəkdir. Öz heç kəsə oxşamayan və hamını təəccübləndirə bilən nəzərlə sən onu göstərsən, onda hamı üçün olacaq şirəvər. Abıqlayan nə? Situasiyadır. Ona yana. Amma elə qurur, elə göstərir, elə gözlə baxır ki buna. Başqası eləyəməz bunu. Bunu ancaq qoyur. Əsas maraqlı, gözlənilməz situasiyadır. O ki, qaldı Azərbaycan kinosuna. Var. Sadəcə olaraq, cavanlar ki var, olaraq imkan yaradırsan, çəksinlər, təcrübə yıxsınlar, açılsınlar. Oktay, gör sənə nə deyirəm. Nə? Sən bir şey eşitmirsən? Sabah mənə elçi gələcək. Elçi? Kim göndərir? Cəmal Həsənoviç. Mən Suriyaya gələndə 21 yaşım vardı. Kirəşdim ki, 35-də bəlkə də imkan olsa çəkərəm. O vaxtı gərək maskanı qutarıydı. O da düzgün idi. Çünki maska ilk o vaxtı məktəb idi. Buranı qutarmayan çəkənlərdən ancaq o da Allah verikisi idi. Bir dənə Arif Babayev idi. O da təcrübəni, o prosto vergiydi. O təcrübəni də yığdı telestudiyada, televidində. O prosto, başdan ayaqacan bu kino işləyirdi. Mən oyuna işləmişəm, oyuna çox yaxın olmuşuq, çox yaxın. Əlini qoyurdu belə çiynimə. Gedirdən kardolları fırranalı. Kardolları oraya gedirik, salam mələkim, buraya gedirik, salam mələkim, diyanın gibi qoltuğunda da başlayana bir daha sınardan, ya nəfəz olandı. Ora fırranır, belə yaxındır. Qədəş, sən də maxtarın olub, ha? Yığışdır, gələ, işim gücüm var. Hə,
Hemen çekilmişler. Koca Akıvım birinci işi, Rasim Özev Rahmetli'nin rejissör gibi birinci işi. Kısa metrajlı filmdi. Bedii dokumentarıydı böyle. Hamısı sahnelerde kurulup. Adı da Güller idi, Güller. Çok paralı filmdi. Orada da bir oturuyordum da Nizami Kütüphanesi'nin o köşeden Gül'le geçirdim orada Gül'le. Bir de çağırmışam aktörü maşınla. Ki maşınla ki saat, yanında saat 5 idi. O zaman böyle oldu ki bu gelmedi. Gelmedi, orada vakit gelir, gün gelir. Orada bir sahne böyledi. Pijon fason, pijon açıkı da zaten böyle diyelim. Bir anda maşını, o vakit maşın tek tek adamları oldu. Maşın da maskı çildi ama. Nito, Jiguli, de maskı. Maşını silir. O kahramanlara da belirir, o birisi deyir ki, bu düdüğü görürsen, mənim oxuyup indi maşını var, mənim eşliyim yok. Söz danıştın da. Gedeyik səni ötürüm. Yol üstü avtomattan zəng də vururum. O düdüğü görürsen? Adam bu da eyni üstü oxuyur. Məktəbdə ömrü boyu məndən köçürərdi. Belə oldu. Heç dəqiqə sunamıram. Heç. Və məsələn, bəyək dedim, Allah Ədil İskəndəri rəhmət eləsin. Yaxşı evdə məcbur evdə mən getdim Nəsimiyyə. Və indi şəhəlməyəm. Nəsimi də işləmişəm. Və çox iş eləmişəm orada. Eləmişəm də, bilirəm də. Azərbaycan da fəxr edir ki, belə oğlanlar var. O qəhrəman oğlanlarla bir yerdə gedən daha yox. O qəhrəman Babəkünə, qəhrəman Nəsiminə, başqa filmlərin qəhrəmanına addım-addım yeriyən insanı, onların cindinə girib yaşayır. Akif kimi insanlar çox olsaydı, indi bizim kinomuz, onlar demək, inkişaf eləyərdi. Sənətlə bağlı olan tələbələrə sənətə nə cür vurulmaq lazımdır, sənəti nə cür sevmək lazımdır mövzusu olsa, Akifi gətirib onlara nümunə göstərərdim. Akif mənim indi bizim üçün sağlam, bacarlı bir sərləməli kino sərləməz. Biz də sevindik ki, o bizim ətrafımızda. Takih ludzi, kak Akif Rustamov, nada na rukah nasit. Потому что Akif da kinodan getsə, это belə hesab eləyin ki, bir kino studiyanı bağlamaq lazımdır. Mən sizə deyim ki, sənət belə adamların üstündə yaşayır. Akif Rustamov xeyr və şərin rəqabətində xeyrin təmsilçisi də Azərbaycan kinosunda. Bir var sadəcə münasibət, bir də var ürək-qəlb yoldaşları. Bax, o məndən daha yaşlı insan olduğuna baxmayaraq, mən onu qəlbimlə hiss edirəm. Mən onu ürək dostum kimi, ürəyimə yaxın bir insan kimi qəbul edirəm. Və nə yaxşı ki, Akif müəllim var. Uzun-uzun ömür yaşasın. Akif müəllim çoxlu-çoxlu proyektlərdə işləsin, gözəl proyektlərdə işləsin. Və mənə də qismət olsun o insanla bir daha işləmək. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.
Papağım yanına. Burada da sana var bir kardeşim var. Bak her evi atı. Gel ya. Gel ya. Не забывайте меня. Аллах өлендерін намысын рәхмет әлесін. Аллах қаланларын дамыстыр. Мен бақтым кетірі ке оларды. Оған қаштамшам. Ариф Бабай де, Хасан Сейдбейлі де, Тофид Ағзада де, Елдар Куриев де, Шамил Махмуд Беев де, Nicat Feyzullayev'di. Rasim İsmailov. Rasim İsmailov. Aşkım ne çok verdi sizi benim? Просто. Hərdən deyirəm ki, gedmirəm. İstəmirəm də gedmirəm. Sizi də qutardım kimi. Olub elə. Qutardım gedmirəm. Axırıncı filmdə də işləməyəcəm. Artıq işləməyəcəm. Bizə olmaz. Güclə özümü durduzuram, gəlirəm. Mən metrodan çıxıram, 20 yanlardan. Başqa adam olur. Bəlkə cəmatı, yaxın adamları görməyimdəndir, ya bəlkə o kinostudiyanın havasıdır, bilmirəm, ya kinostudiyanın koridorlarıdır, doğma koridorlarıdır, nə bilmirəm, amma mən başladım onu. Həyatdır da, həyat. Bu artıq belə yazılıb. Budur, yazılan budur. Bu kino ki var, ha. Çox qəlizmirəm. Bura girdin, çıxmaq yoxdur orada.